Milli İntellekt Günü çərçivəsində müxtəlif tədbirlər həyata keçirilir və bu tədbirlərin əsasını Xəmsə intellektual oyunu təşkil edir. Xəmsə intellektual oyununun keçirilməsində məqsəd gənclərin biliyə marağının artırılması və yeni təhsil texnologiyalarını genişləndirməkdir. Bu oyunun təşkili ən çox yeniyetmə və gənclərin ürəyincədir. Ümumiyyətlə çox istəyərdim ki, regionlarda bu oyunun təşkili daimi olsun və ancaq Bakı şəhərində yekunlaşmasın. Ümumiyyətlə xəmsəçi olmaq üçün çoxlu mütahiyyə eləmək lazımdır, çoxlu oyunlar oynamaq lazımdır. Bir də uşaqlarla çoxlu xəmsə oyununda münasibət qurmaq lazımdır ki, intellektual səviyyəvi daha da artırasın. Xəmsə milli intellektual oyunu Azərbaycanda gənclər üçün görülən ən yaxşı işlərdən biridir. Bizim də boş vaxtımızı səmərəli keçirmək üçün ən yaxşı yollardan biridir. Özümüz də qatılırıq, iştirak edirik. Həm öyrənirik, həm də əylənirik, vaxtımızı da səmərəli keçir. Xəmsə intellektual oyununda iştirakçılar 3 mövzu üzrə 5 sualı cavablandırıblar. Cavablar 100 və 500 balla qiymətləndirilib. Sonda superfinalçıya 200 manat məbləğində pul mükafatı verilib. Digər qaliblərə isə müxtəlif hədiyyələr təqdim olunub. İntellekt günündə biz cəmiyyətə, cavanlara, yeniyetmələrə təklif edirik ki, onlar intellektual oyunlara qoşulsunlar. Bu intellekt günü və intellekt günün çərçivəsində keçirilən tədbirlər yeniyetmələr arasında 3-cü Azərbaycan çempionatının ilk mərhələsi seçim mərhələsi olsun və bu çempionatların qalibləri Azərbaycan çempionatına cəlb olunsun və orada artıq zona yarışlarında öz aralarında ən yaxşısı seçsinlər. İntellekt günü çərçivəsində Respublikanın 64 rayonunda məktəblər üçün xəmsə üzrə turnirlər keçiriləcək. Həmçinin yaxın günlərdə Gənclər İnkişaf Mərkəzinin və UNICEF-in yeni layihəsinin təqdimatı keçiriləcək. Bu layihənin əsas məqsədi xəmsə sosial şəbəkəsini yaratmaq və Mərkəzi Asiya ölkələrində oyunu genişləndirməkdir. Xatırladaq ki, Milli İntellekt Günü ilk dəfə 2012-ci ildə Gənclər İntellektual İnkişaf Mərkəzinin, Gənclər və İdman Nazirliyinin və Birləşmiş Millətlər Təşkilatının Uşaq Fondu UNICEF-in təşəbbüsü ilə təşkil olunub. Gülşanə Mustafayeva, Şöhrət Babayev, Yurt Xəbər. Ayxan 0, Xəyyam müsbət 500.